Bu həftə kimi tapdın sən verilişində? Mübariz Tağıyev kimdən giləyləndi? Bəsdir də, bir doluyubsan burada nə də da, gedişimlə məşğul ol. Rühəngiz Allahverdiyeva Vietnam dilini hardan bilir? Donqa pişi, donqa pişi, donqa pişi eləyirdi onlar. Nahidə Babaşlıdan gözəl ifa. Zaman ancı, bulut yolcu. Bütün bunların hamısı kimi tapdın sən verilişində?